Meyidi çolluğa atır, üstünə kənardan nazik odun parçaları yığır, maşında olan yarım litrlik dezinfeksiya üçün olan spirti onun üstünə tökərək od vurub yandırırlar. Təxminən 5-10 dəqiqə gözlədikdən meyidin paltarları odunlarla birlikdə tam alışıb yanmağa başladığını görəndən sonra buradan uzaqlaşırlar. Əsas yola çıxandan Elvin yuxusu gəldiyi üçün yatmaq istəyir. İbişov isə yenə kakos və şişə adlı narkotik vasitələri qaynadıb, bu dəfə ayağına vurur. Həmin vaxt meydin üzərində hansı paltarlar olmuşdur? Paltarlar, yəni dəqiq yarımda qalmışdır. Özün əlavə paltarları olmuşdur? Bəli, var idi, paltarlar var idi. Özündə. Hansı paltarlar idi? Neyin əzəm paltarlar idi? Üçün qada paltarlar var, maşında idi. Maşında? Onlar səhbi üstünə paltarları. Üstünə qoydu. Sonra ne elədi? Sonra çırpılardan, odunlardan yıldı. Elvin spirt gətirdi. Spirt hardan aldı? Spirt maşında var idi. Maşında var idi. Kimi alışdırdı? Kim neyəli? Alışdırdı. Alışdırdı. Kim yandırdı? Elvin yandırdı. Ne kadar devam edildi bunun yanma prosesi? Çok yanmadı. Yani bir... Təxmin ne kadar var? Təxmin 3-4 dakika, 5 dakika böyle alıştı, böyle gitti. Tam yanmağını gördünüz? Yok, tam yanmağını görmedi. Yani böyle alıştı, biz gitti. Həmin bak, saat ne saradeler olardı? Səhərə yaxın idi. Hava karanlık idi, açıq idi? Karanlık idi. Ərazidə başka kimse var idi, karşınıza kimse çıktı? Hayır, hiç kimse. Siz bu ərazini seçməkdə məqsədiniz nə olub? Məsələn, niyə bu sırf bu əraziyə gətirmişsiniz? Yəni, yol dumanımız şirinliydi. Bilmədi, elə döndü idi. Normal bir yer tapaq, yəni çıxır. Həmən bu kəndi Elvin bilirdi. O, bəl, o təşkil belədi ki, bu ilkanın bura gəldi. Mən tanıyıram, bəlkə də. Yandırdıqdan sonra nə eləmişsiniz? Yenə əyləşdiniz, maşını kim idarə edirdi? Elvin idarə edirdi. Siz burada başqa hansı bir hərəkətlər elədiniz, ya narkotik istifadə eləmək və ya başqa bir şey? Bəli, mən burada... narkotik istifadə elədim, bəli. İstifadə elədiniz. Ondan sonra maşını əyləşdiniz, hansı istiqamətdə getdiniz, qayıtdınız? Gəldiyimiz yolu təzədən geri qayıtdılar. Gəldiyiniz eyni yolu qayıtmışsınız. Bəli. Nə, paltarlarını gətirdik. Kim gətirdi paltarları? Yadımda deyil. Sonra quru ağaçlardan götürüb tökdü üstünə. Quru ağaçlardan tökdü üstünə? Hə, çırıb-çırıblardan belə. Burada hadisə yerində hal-hazırda baxanda görünür ki, bu yanmış hiss var, hələ də ağacın üstündə yanıbdır bu ağaç. Bu ola bilər, bu ağaçlar onların qalıqlarıdır, bax. O yalan deyirəm, amma bu... Qaralmış, elə... yanmış ağaçlardır, hiss olunur ki, hiss var üzərində. Ola bilər. Qalxansın, bir hissəsi yanıb qalır. Ola bilər. Ola bilər? Hə, ola bilər. Aha. Qoyduz, üstünə paltarlarını tökdük. Çantasını neynədiniz? Elə çantasının içində paltar var idi, onu gətirib tökdük. Sonra? Sonra heç nə, spirti gətirdik, alışdırıb, yandırdı. Biraz ağaç spirti tozlandı. Kim gətirdi? O da yadımda deyil, ya mən gətirmişəm, ya Ümit Fuay, ikimizdən biri. Aha, ağaçları kim tökdü üstünə? İkimiz də gətirib tökürdük. Aha, tökdüz. Bəli. Sonra? Sonra alışdırdıq, yandırdıq. Biraz alışdı, 2-3 deyil o. Bu alışdı, qız salam, çıxıb getdik. 2-3 dəqiqə gözlədiniz, alışdı, üzə çıxdınız, getdiniz. Hansı yolla qayıtdınız? Gəldiyimiz yolla. Gəldiyiniz yolla da geri qayıtdınız. İbişov deyir ki, yolda olanda Elvin ona martın axırına 10.000 manat verəcəyini söz verib. Və razılaşırlar ki, hadisə barədə heç kimə heç nə deməsinlər. Bakıya çatanda Elvin ona 150 manat pul verir. 2 dəfə narkoloji mərkəzdə müalicə olunması üçün təxminən 300 manat pul xərcləsə də, ancaq söz verdiyi 10.000 manatı hələ də ona verməyib. Aprel ayının sonlarında narkotik maddə alması üçün Bakıdakı otellərin birinin həyətindən çatmaqdan ötürü aluminium oğurladığına görə 3 may 2022-ci il tarixdə polis əməkdaşları tərəfindən saxlanılıb və bir ay müddətinə inzibati qaydada həbs olunub. İndi də Elvinin ona söz verdiyi 10.000 manatı vermədiyini başa düşüb, onunla birlikdə törətdikləri cinayəti etiraf edir.